2019-cu ildə 11 milyondan çox turisti qəbul edən İstanbul pandemiya dövründə də turistlərin səyahət etməyə üstünlük verdiyi şəhərlərdən biri oldu. 7 Təpə İstanbulu pandemiyada 5 milyon turist seçdi. Bu isə 2019-cu ildəki göstəricidən təxminən 66% azdır. Belə götürəndə heç olmamaqdan daha yaxşıdır. İstanbul'a gələn turistlər isə İstanbul'u elə boğazdan seyr etməyə üstünlük verir. Bu, o boğazdır ki, təxminən 30 kilometrlik uzunluğu ilə qədim şəhəri iki hissəyə ayırır. İstanbul'un məşhur səmtlərindən biri Bebek. Bu səmtə həm də deməli, dəniz turizmi ilə məşğul olan şəxslər öz gəmilərini bax, bu cür sahildə yanlandırır və öz müştərilərini gözləyirlər. Çünki İstanbulda ümumiyyətlə inkişaf edən turizm sahələrindən biri də gəmi turlarıdır. Araşdırmalara görə, İstanbul'u boğazdan seyr etməyə istəyən turistlərin sayı ümumi rəqəmlərin 23%-ni təşkil edir. Bu qədər gəmi dayanıb və bunların demək olar ki, 60%-ı turları həyata keçirən gəmilərdir. İndi onlardan birinə bu gəmiyə daxil olacağıq və ümumilikdə gəmi sahibi ilə, kapitanla söhbətimiz olacaq ki, bu tur necə inkişaf edir və insanlar daha çox hansı dönəmlərdə gəmi turizminə üstünlük verirlər. Merhaba. Merhaba. Kolay gelsin. Sağ olun, hoş geldiniz. Teşekkür ederiz. Tamam. Çık abi. Ümit Sarıhan 10 ilə yaxındır İstanbul və Türkiyənin sahil kənarında olan digər turizm bölgələrinin mənzərəsini turistlərə məhz dəniz vasitəsilə tanıdır. Ümumiyyətlə, genel olaraq gün ərzində nə qədər sifariş olur, neçə saatlik turlar olur həmin bu gəmi ilə? Bunu özellikle yaz sezonu, yani Haziran, Temmuz, Ağustos aylarında daha yoğun oluyor. Onların diğer aylarda da genelde evlenme teklifleri oluyor böyle akşamları. Tabii ağırlıklı olarak sezonda yine Haziran, Temmuz, Ağustos. Yaxşı, bəs elə olur mu ki, bəzən hava şəraiti sizə problem yaratsın, çıxa bilməyəsiz, turları həyata keçirə bilməyəsiz? Ya burası İstanbul Boğaz olduğu için Boğaz'da böyle dışarılardaki gibi çok kuvvetli böyle fırtınalar, sert rüzgarlar olmuyor. Ama bizi en çok zorlayan ağırlık bir sis olduğu zaman, o zaman çıkamıyoruz. Onun dışında yani de dediğim gibi boğaz olduğu için çok öyle fırtına, kuvvetli rüzgar olmuyor. Asan deyil. Kommunikasiya xətlərinin keçdiyi boğazda idarə etmədə də səriştəli olmaq mütləqdir. Hazırda Fatih Sultan Mehmet Körpüsünün tam olarak altındayıq. Ümumiyyətlə bu körpünü, körpü daxil, digər körpüləri görmək üçün, qız qülləsini görmək üçün turistlərə nə qədər vaxt lazımdır? Şöyle, bizim normalde kalkışlarımız Bebek sahilinden olduğu için bir de üçüncü köprü var, Yavuz Sultan Selim Köprüsü. Eğer onu da görmek isterlersen, üç köprüyü bir anda görmek isterlerse Kıspresi ile beraber yine yaklaşık bir 4-5 saat kiralamaları gidiyor. Yaxşı, bəs bu məsələyə qayıdaq. Ümumiyyətlə, bu gəmi turuna gələn, gəmi turu sifariş verən turistlər əksəriyyətə hansı ölkələrdir? Ya, özellikle yani %60-70 diyelim Arap ülkelerinden geliyor. Araplar geliyor. Daha çok neye üstünlük verirler? Ad günü geçirdiler yoksa sadece olarak tur mu yaptılar? Ya özellikle böyle yılları daha yakın görmek istiyorlar, yılları görmek istiyorlar ama sırf ad günü içinde yani doğum günü içinde İstanbul'a gidip boğaz turu yapanlar var. Pandemiye size nece tesir edildi biraz? İşte pandemi bayağı kötü etkiledi çünkü yani insanlar zaten bu hastalıktan bayağı çekiniyor, korkuyor. Bir de denize çıkmak ya, kafeye gitmek yerine bizimki daha böyle şey bir ortam ama insanlar tabii çok kaç. Zaten
uzun bir süre kapalı da oldu. Yani etkilemedi diyen yalan. Yaxşı, bəs turların qiymətinə gələk. 2 saatlıq, 3 saatlıq və 5 saatlıq turlar neçə olur? Qiymətinə nə olur? Hansı qiymətə təklif olunur? Tabii. Bizdə saatlik kiralama oluyor. Minimum 2 saatlik kiralama oluyor. Onlar da teknenin böyle ebatına göre, büyüklüğüne göre yani 600 TL'lerden başlıyor saatlik ücreti. 1000 lira, 1500 TL'leri buluyor teknenin büyüklüğüne ihtiyacı. Yani təxminən 200-300 manat, 500 manat arasında değişir qiymətlər. Gənclər daha çox evlənmə təklifi üçün gəmi turlarını, teknik turlarını seçirlər. İndiyə qədər maraqlı qarşılaşdığın hansı anıdır? Ya bir kere evlenme teklifinde hayır dedik biz, o çok şaşırmıştı. Bir gün yani arkadaş eğildi, diz çöktü, yüzüğü çıkarttı, kız hayır dedi. Herkes şok oldu, arkadaşları da vardı. Çok değişik bir senaryo, onu hayatta unutmam. Qeyd edeyim ki, İstanbul Boğazından təkcə tur gəmiləri deyil, eyni zamanda sərnişin daşıyan su nəqliyyat vasitələri də istifadə edilir. Adalar və ya İstanbulun bir tərəfindən digər hissəsinə keçmək istəyənlər təxminən 1-2 manat ödəməklə su nəqliyyat vasitəsindən yararlanır. Bir il ərzində İstanbul daxilində bu nəqliyyat vasitəsindən istifadə edilən sərnişinlərin sayı 30 milyonu ötür.